Salamu alaykum və rahmatullahi və bərəkatuh. Əziz həmvətənlərim, möhtərəm müsəlmanlar, bugünkü söhbətimdə tövhid barəsində danışacağam və tövhid əhli nəyə görə sevinməlidir? Tövhid necə bir əməldir ki, insan o əməli etməli və bu əməli qorumalıdır? Və həqiqətən də tövhid əhli sevinməlidir. Nəyə görə? Çünki, vallahi ki, bu dünyada tövhiddən daha böyük bir nemət yoxdur. Tövhid ən böyük saadətdir. Kaş ki, insanlar bunu biləydilər. Əgər bir insanın əməlləri tövhid üzərində olarsa, onun əməlləri qəbul olar. Əgər bir insanın əməli tövhid üzərində olmazsa, onun əməlləri batil olar. Peyğəmbərin sünnəsinə də müxalif olarsa, onun əməlləri batil olar. Və əməllərin qəbul olması üçün ixlas lazımdır. Bu da tövhidə daxildir. Lakin tövhid üzərində olmayan əməlləri Allah qəbul etməz. Uca Allah Quran-ı Kərimdə buyurur: وَلَقَدْ أُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَئِنْ أَشْرَكْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Allah subhanahu ve teala öz elçisi Muhammed sallallahu aleyhi ve sellemə buyurur ki, biz sənə və səndən öncəkilərə vəhy etdik ki, əgər şərik qoşsan, əməlin batil olar və ziyan çəkənlərdən olarsan. Bəli, əziz həmvətənlərim, möhtərəm müsəlmanlar, şirk elə bir əməldir ki, əməlləri batil edir. Başqa əməlləri batil edir. Ona görə insan tövhidi öyrənməli, ona cəhd göstərməlidir və söz və əməllərinin tövhidə uyğun olmağına çalışmalıdır. Baxsaq görərik ki, Quran-ı Kərim başdan ayağa bizə tövhidə dəvət edir, başqa peyğəmbərlərin tövhid çağırışlarını, tövhid dəvətini bizə öyrədir. Peyğəmbərimizin həyatı, Muhammed sallallahu aleyhi və səlləmin həyatı peyğəmbərliyin ilk günündən axırına kimi tövhid dəvəti üzərində olmuşdur. 23 il ərzində insanları lə iləhə illallaha dəvət etmişdir. Görəsən, bu tövhid, kəlmə-i tövhid, tövhidin özü, bunu yaşamaq nəyə görə bu qədər əhəmiyyətli idi ki, Muhammed sallallahu aleyhi və səlləm buna dəvət edirdi, bunu yaşayırdı, bütün peyğəmbərlər buna dəvət ediblər. Görəsən, bu necə bir əzəmətli əməldir ki, bütün peyğəmbərlər buna dəvət ediblər. Bəs nəyə görə bizim əməllərimiz tövhiddən uzaq olsun? Nəyə görə biz Allahdan qeyrilərini köməyə çağıraq? Nəyə görə israr edərək, israr edə-edə, filan kəs, ey filan kəs, mənə kömək ol. Bir yerə gedəndə Allahın adını çəkməyib, başqalarının adını çəkirik. Məgər peyğəmbərlər belə bir dəvət mi etmişdilər? Məgər bu həqiqi İslamdırmı? Məgər bu Muhammed sallallahu aleyhi və səlləmin yoludurmu? Məgər ayılmağın vaxtı deyilmi? Məgər həqiqi İslamı öyrənməyin vaxtı deyilmi? Əziz həmvətənlərim, möhtərəm müsəlmanlar, həqiqətən də İslam dini tövhid dinidir. Və tövhid dediyimiz kimi Peyğəmbərin ümmətindən, sallallahu aleyhi və səlləmin ümmətindən 70 min nəfər tövhid əhli cənnətə sorğu sualsız və əzabsız daxil olacaqlar. Bəli, tövhidin fəziləti budur. Tövhid günahlara kəffarədir. Tövhid insanın günahlarına kəffarədir. Heç bir tövhid əhli cəhənnəmdə əbədi qalmayacaq. Heç bir tövhid əhli cəhənnəmdə əbədi qalmaz. Allah Taala tövhid əhlinə zülm etməz və başqa qullarına da zülm etməz. Lakin tövhid əhlini onlardan heç biri cəhənnəmdə əbədi qalmaz. Çünki onlar həqiqi İslamı anlayan kəslərdir. Onlar Allahın verdiyi mesajı başa düşən kəslərdir. Ona görə həqiqi İslamı yaşayan, Allah qatında olan din İslamı yaşayan kəslərdir ki, peyğəmbərləri doğru şəkildə təsdiqləyən, Allaha ibadətlərində şərik qoşmayan, bütün peyğəmbərlərin dəvəti olan tövhidi başa düşən kəslərdir. Allah Taala o kəsləri əbədi olaraq cəhənnəmdə qoymaz. Günahları olsa da müvəqqəti olaraq təmizlənib çıxarlar. Lakin heç vaxt tövhid əhli əbədi cəhənnəmdə qalmaz. Eyni zamanda Allah Taala tövhid əhlinə əminamanlıq vəd edir. Həmçinin uca Allah tövhid əhlinə bu dünyada və axirətdə salamatlıq vəd edir. Allah Taala həqiqi tövhid əhlinə onların kədərlərini aradan qaldırar və onları təsəlli edər. Və həmçinin Allah Taala tövhid əhlini sevər və onları sevdirər. Və həmçinin Allah Taala tövhid əhlinə elə böyük xeyirlər hazırlamışdır ki, insan bunu düşünməklə dərk edə bilməz. Və həqiqətən də ən uca cənnətlər tövhid əhli üçündür. Və bu, İslam dinini düzgün başa düşüb yaşayanlar üçündür. Və həqiqətən də tövhid ən böyük saadətdir. Tövhidi olmadan əməllər dedik ki, qəbul olmur. Və həmçinin tövhid əhli olan kimsələr Peyğəmbər sallallahu aleyhi və səlləmin şəfaətindən nail olarlar. Həqiqi tövhid əhli
qurtulan kəslərdir. Uca Allah tövhid əhlini qullara qulluqdan çıxardar və yalnız özünə tək olan Allaha qul edər. Və həmçinin tövhid əhlinin Allah Taala onların savablarını qat-qat artırar. Allah Taala tövhid əhlini müdafiə edər. Allah Taala onları ucaldar. Ona görə də biz hər bir müsəlman bacardığımız qədər tövhidi öyrənməli və onu həyatımızda gerçəkləşdirməyə çalışmalıyıq. Belə olduğu halda bu cür əməli qəlbimizdə uca Allahı əzəmətləşdirməyi, tək ona ibadət etməyi və ona heç bir şeyi şərik qoşmamaq kimi əzəmətli bir əməli tərk etmək heç birimizə yaraşmaz. Əgər biz bu haqqı bildikdən sonra buna əməl etməliksə, yalnız özümüzə zərər vermiş olarıq. Allahdan istəyirəm ki, bizi həqiqi tövhid əhlindən etsin və axirətdə Muhammed sallallahu aleyhi və səlləmin hovuzunda, hovuzun kənarında onunla görüşən müsəlmanlardan etsin. Allahdan istəyirəm ki, bizi din üzərində sabit etsin və bütün sevdiyi və razı qaldığı əməllərə bütün müsəlmanları müvəffəq etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.